Özünüzü təqdim edin, Zəfər Tomur. Mustafayev Samadın Aksar oğlu. Neçə ildir burada yaşayırsınız? 20 ildir. Qaşqırdan sonra. Testə satırlar buranı? Bəli. Testə satırlar? Bəli, testə satırlar. Yəni, bundan danışa bilərsiniz. Biz beynəlxalq kanalıq. Biz bəli. İstəyirik ki, xaricdə olan cəmaata göstərək ki, burada yaşamaq həqiqətən çətindir. Amma buna baxmayaraq siz buradasınız. Bəli, çətindir, amma biz heç bir şeydən çəkinmirik. Öz torpağımızda yaşayırıq. Çətin olsa da bunu davam gətirə bilirik. Çətin, siz nəyi nəzərdə tutursunuz məsələn? Ateşlə. Yəni, müharibə nə qədər? Siz onu izah edin. Elə bilin ki, mən məsəl üçün Rusiyada yaşayıram, heç xəbərim də yoxdur. Bəli. Müharibə nədir? Qarabağın müharibəsi nə deməkdir? Nəyə görə? Siz deyirsiniz çətindir. Mən məsəl üçün Rusiyada yaşayıram, başa düşmürəm sizi. Siz izah edin. Məsəl üçün müharibə vəziyyətində atırlar, uşaqlar qorxur, döyüş gedir. Çətinlik bax bu nəzərdə budur. Torpaqlar bizimdir, amma ermənilər bizə deyirlər, torpaqlarımızı əlimizdən alırlar, bizi incidirlər, öldürürlər. Belə vəziyyətlər yaradır bizim haqqımızda. Şəxsən sizin üçün çətinlik nədən ibarətdir? Ən çətini müharibədir. Müharibə qutarsa bizdə heç bir çətinlik olmayacaq. Yəni, siz burada yaşayırsınız, Füzulidə yaşayırsınız, cəbhə bölgəsidir. Sizin üçün çətinlik, yəni nədir? Müharibədir da, bizdə müharibə atmasalar, döyüşün altında qalırıq. Üstümüzə mərmi gəlir, çətinliyə çətirir. Dövlət, məsəl üçün, bizə bir müharibəni qutarsa, müharibə olmasa, bu erməniləri bizim ərazidən çıxarsalar, biz heç bir çətinliyimiz olmayacaq. Buranı nə vaxt atıblar? Yəni, bu nə vaxt? Buranı 27-ci tezdən 8-də buranı ateşə tutdular. Toftan, qıraqdan atdılar. Mən də həyətdə idim. Gəldi, düşdü həyətə mərbi. Evlərə 4 dənə evə ziyan vurdu. Evlər dağıldı. Gözü burada da çəkərsiniz, görərsiniz. Mənim qolum da zədələndi, sadəcə mərmi gəldi, dəydi, qoluma keçdi. Burada bu vəziyyətdə dəydi, keçdi, qolum ama yaralandı. Genə mən onlardan qorxmuram, heç birindən qorxmuram. Dövlətə mən inanıram, prezidentin arxasında dayanmışıq, çox gözəl, yaxşı da işləyir. Həmişə də bizi nəzərət altında saxlayır.